Axtafada yol qəzası ölümlə nəticələnib. Dəhşətli hadisə Bakı Qazax avtomagistralının Dağ Kəsəmən kəndi ərazisində baş verib. VAZ 2101 və Kia markalı avtomobillərin toqquşması nəticəsində bir nəfər ölüb, 4 nəfər ağır xəsarət alıb. Baş verən yol qəzasında sürücülərdən biri qadın olub. Toqquşma nəticəsində Dağ Kəsəmən kənd sakiri Jiqulinin sürücüsü 57 yaşlı Qabil Salifov hadisə yerində dünyasını dəyişib. Avtomobillərdə olan digər sərnişinlər 23 yaşlı Gülnar Cəllilova, 41 yaşlı Vəfagül Mirzəliyeva, 27 yaşlı Mahmud İbrahimov ağır xəsarət alaraq Axtafa Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Cabir Məmmədov, Kamran Əskiparalı, Rüfət Dağıyev, Səstəvi, Axtafa.